dostlar, Kisahil televiziyasında mən Tural İsmailovun təqdimatında siyasi baxış verilişinin həftənin cümə gününə olan ənənəvi buraxılışını izləyirsiniz. Əslində həftə ərzində dünya siyasi gündəmində çox maraqlı proseslər baş verir, hansı ki bu proseslər aylardır davam edən proseslərin məntiqi davamı qismində özünü göstərir. Özəlliklə Rusiya-Ukrayna cəbhəsində hərəkətlənmələr var. Bilirik ki, Ukrayna Rusiyanın Kursk şəhərində bir neçə ərazini artıq tutduğunu bildirib, eyni zamanda Ukraynaya yaxın olan Rusiya şəhərləri Bryansk və Belqorodla bağlı da həyəcan siqnalları verilir. Həmçinin İsrail-Fələstin qarşı durması və eyni zamanda İran-İsrail müharibəsi və gözlənən İsrail-Livan qarşı durması və digər məsələlərdə yaxın şərq coğrafiyasındakı psixoloji gərginliyin nə qədər kulminasiya nöqtəsinə çatdığını göstərir. Biz bugün bu ehtimallar ətrafında müzakirə aparacağıq və əlbəttə tez-tez hamımızın da düşündüyü və eyni zamanda sual etdiyimiz 3-cü dünya müharibəsi. Yəni, faktik olaraq bugün biz 3-cü dünya müharibəsinin kiçik elementlərini mi görürük, yoxsa 3-cü dünya müharibəsi daha geniş anlayışdır və bunun baş verməsi üçün konkret başqa təkanlar və yaxud da başqa coğrafiyalarda hərbi qarşıdurmalar mı lazımdır? Bu məsələləri studiyamızın qonağı ilə danışacaq. Bugün bizim qonağımız siyasi şərhçi, təhlilçi Həşim Səhraplıdır. Həşim bəy, xoş gəlmisiniz. Xoş gördük, təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Həşim bəy, birinci sual bəlkə də artıq aylardır bütün təhlilçilərə verilən ritorik sualdır. 3-cü dünya müharibəsi faktik olaraq başlayıb mı, yoxsa siz bu barədə bədvin düşünmürsünüz? Hələ ki, bu baş verənləri 3-cü dünya müharibəsinin epizodik bir nümunəsi hesab etmirsiniz. Buyurun. Əslində, hazırda baş verənlər özü 3-cü dünya müharibəsinə doğru gedişatın irəlilədiyini göstərir, amma bu münaqişələrə hal-hazırda sırf ikili kontekstdə davam etdiyi üçün biz dünya müharibəsi deyə bilmərik. Çünki dünya müharibəsi olması üçün ikidən çox dövlətin qatılması lazımdır, amma Şərqi Avropada, yəni Ukrayna münaqişəsində biz görürük ki, sadəcə iki tərəf var. Yəni, hər nə qədər kollektiv qərb Ukraynanı dəstəkləsə də, ora davamlı silah və maliyyə dəstəkləri ayırsa da, ancaq vuruşan tərəflər rəsmi olaraq Ukrayna və Rusiyadan ibarətdir. Eyni şəkildə Rusiya özü də Şimali Koreyadan, Çindən, İrandan dəstək alır, amma bu ölkələrin heç biri rəsmi olaraq müharibəyə qatılmıyor. Bu da o deməkdir ki, hal-hazırda bu artıq dünya müharibəsi adlandırılacaq səviyyəyə daxil olmayıb. Ancaq dediyim kimi risklər mümkündür, çünki bloklaşma sürətlə artır. Bu bloklaşmalar artarsa, necə ki, 2-ci dünya müharibəsində bloklar 20-30 il əvvəldən yarandı. O radikal qarşı durmalar siyasi müstəvidə, diplomatik müstəvidə davam etdi və yalnız 39-cu ildə, 1939-cu ildə biz dünya müharibəsinin başlanmasına şahid etdik. İndi də hadisələr o yöndə davam edə bilər, amma bunun qarşısı da alına bilər. Qarşısının alınması üçün isə yenə Amerikanın de facto rəhbərliyi etdiyi NATO bloku ilə Rusiya və Çinin ortaq müstəvidə rəhbərliyi etdiyi şərq bloku ölkələri bir kompromisə getməlidirlər. Yəni, onlar artıq qərarlaşdırmalıdırlar ki, kim nə istəyir və hara qədər istəyir. Məsələn, Ukrayna məsələsində Rusiya əvvəl müharibəyə başladığı ilk günlərdə necə bir iddia var idi? Biz 3-4 günə Ukraynanın müdafiəsini yaracaq, Kiyevi ələ keçirəcəyik, Zelenski iqtidarını məğlub edəcəyik, devirəcəyik və yıldırım sürətli müharibə. Beləcə biz burada məqsədlərimizə çatacağıq. Amma müharibədən bir həftə keçdi, bir ay keçdi, bir il keçdi, hətta artıq ikinci ili tamamlanmaq üzrədir hardasa. Biz görürük ki, müharibə nə ildırım sürəti ilə davam etdi, nə də ki, Rusiya o öz vətəndaşlarına vəd etdiyi məqsədlərinə çata bilməyib və mövqe savaşlarına keçib hardasa. Düzdür, Rusiya davamlı torpaq qazanır, davamlı hansısa kəndləri, hansısa rayonları götürür, amma verdiyi vədlərlə müqayisədə bunlar çox cüzi nailiyyətlərdir və eyni zamanda Ukraynanın gözlənilmədən Kursk vilayətindəki əməliyyatları da onu deməyə əsas verir ki, artıq qüvvələr nisbətində sırf kollektiv qərbin dəstəyindən sonra Ukrayna müəyyən bir səviyyədə öz acizliyini, əskikliklərini tamamlayıb və Rusiyaya qarşı dirəniş göstərə bilir. Həşim bəy, banaqlı bir məqama toxundunuz. Əslində, bu Kurskda Ukraynanın əməliyyata başlamağı müharibənin taktiki gedişatının dəyişməyi demək deyildir. Məsələn, indiyə qədər Ukrayna
Rusiyanın işğal etdiyi bölgələrin Donbasın işğaldan azad edilməyi uğrunda mübarizə aparırdı. Amma indi Ukrayna Rusiya ərazisindən torpaq tutur. Və əslində Rusiya rəhbərliyi də bunu Ukraynanın gələcəkdə Donbasın azad edilməyi üçün alver predmetinə çevirəcəyindən qorxur. Siz necə dəyərləndirirsiniz? Bu əməliyyatlar başlayanda Ukrayna tərəfi istər Zelenskinin dili ilə, istərsə də digər diplomatların dili ilə məqsədlərini necə açıqladı? Bizim məqsədimiz odur ki, sülh danışıqlarında biz Rusiyaya qarşı bir üstünlük əldə edək və beləcə Rusiyanı masa arxasına gətirə bilək. Amma mən elə düşünmürəm. Nəyə görə elə düşünmürəm? Çünki Ukrayna tərəfi, madam ki, Rusiya kimi böyük bir dövlətlə müharibəyə başlayacaq cəsarəti özündə tapırsa, bu bir növdə ağıl tələb edən bir işdir və ağıllı tərəf hesablamalı idi ki, Kurska hücum danışıqları sürətləndirməyəcək. Əksinə müharibəni intensivləşdirə bilər. Çünki Rusiya kimi hegemon bir dövlət Amerikadan sonra dünyanın ikinci ən böyük ordusudur Rusiya ordusu. Eyni zamanda Putin kimi bütün tərəfləri öz əlinə, bütün idarə etməni öz əlinə toplamış bir şəxs Ukraynanın bu addımlarına sakitcə mi baxacaqdır? Və ya öz nüfuzunun sarsılmasına gəlin məsələni masa ətrafında həll eləyək mi deyəcəkdir? Əlbəttə ki, elə olmayacaqdır ki, artıq Bloomberg iddia edir ki, Rusiya tərəfi əskikləri aradan qaldırmaq və canlı qüvvə baxımından yaşadığı problemləri həll etmək üçün ikinci bir səfərbərliyə hazırlaşır. Bu da olarsa, o deməkdir ki, artıq tərəflər masa arxasında deyil, meydanda yenədən üz-üzə gələcəklər. Hətta Rusiya prezidenti xalqa müraciətində də dedi ki, biz bütün danışıqları dayandırırıq. Kurska hücumdan sonra biz Ukrayna tərəfinin sülhə maraqlı olmadığını müşahidə edirik və əməliyyatlar daha da kəskin forma alacaq. Ona görə də indi Kursk əməliyyatı Ukraynanın iddia etdiyi kimi sülhü alovlandırmaq yox, belə deyək, yaxın şərqdə baş verən münaqişə fonunda dünyanın diqqətini yenidən Ukraynaya yönəltmək cəhdidir. Çünki Zelenski iqtidarı çox yaxşı fərqindədir ki, əgər İran-İsrail və ya Livan-İsrail müharibəsi başlayarsa, o halda nə olacaq? Amerika, biz bilirik ki, Amerikada çox güclü bir Yahudi lobbisi var. Eyni zamanda dövlət olaraq ən böyük müttəfiqlərindən biri İsraili qorumaq üçün təbii ki, əsas diqqətini Ukraynaya yox, yaxın şərqə yönəldəcəkdir. Bu zaman isə Ukraynanın qərbdən dəstək alma məsələsi biraz sual altına düşə bilərdi. Tamamilə dayanmasa belə, o əvvəlki tempdə belə dəstək ala bilməməsi Ukraynanın... Məsələn, qərbdən Kurskla bağlı verilən açıqlamalar, məsələn, burada bir ziddiyyət paradoks mən müşahidə edirəm. Bir tərəfdən qərbdə müəyyən beyin mərkəzləri Ukraynanın Kursk əməliyyatının gözlənilməsi hesab edir, amma aydan da ki, F-16'ların verilməsi özəlliklə ABŞ-dan uzun müddətdir spekulyasiya səbəb olub alver predmetinə çevrilən 60 milyard dollara yaxın yardımın nəhayət partiyalar və hissələrlə Ukraynaya çatdırılmasından sonra gözlənilən idi Ukraynanın aktivliyi, amma qərbdən sanki həm də bəlli çevrələr Kursk əməliyyatını lazımsız hesab edirlər. Sizin yanaşmanız necədir? Burada məsələ nədən ibarət? Qərb özü də fərqindədir ki, əgər yaxın şərqdə ikinci cəbhə açılarsa o qərb-şərq qarşı durmasında, bu halda Çinin də artıq, belə deyək, Çin faktiki Rusiyaya dəstək göstərir, amma əhəmiyyətli dərəcədə dəstək göstərmir. Amma yaxın şərqdə ikinci cəbhə açılacağı təqdirdə sırf Çin qərbdəki rəqibləri qalib gəlməsin və dünya üzərindəki o önəmini, təsirini artırmasın deyə məcbur idi ki, o dəstəklər də biraz artırsın. Bu da nə olacaqdır? Bu ona səbəb verəcəkdir ki, Qərb artıq öz hərbi, texniki və maddi imkanlarını daha çox səfərbər edəcəkdir. Gəlin burada razılaşaq ki, Qərb cəmiyyətləri rahat yaşamağı öyrəşiblər. Şərq cəmiyyətləri isə, belə deyək də, biraz loru ifadə etsək bunu, çörəyini daşdan belə çıxarmağı bacaran cəmiyyətlərdir. Ona görə də Rusiya, Çin və İranda, ümumiyyətlə şərq dövlətlərində əhali nə qədər çətinliyə məruz qalsa da, vətən, millət, qələbə əzmi onları o dövlətin atdığı siyasətlərə qarşı, hakimiyyətin atdığı siyasi addımlara qarşı səssizləşdirəcəkdir. Amma biz bunu qərb cəmiyyətlərində görməyəcəkdik. Onlar anında ayağa qalxacaqdılar, sosial rifat tələb edəcəkdilər, iqtidarların dəyişməsi, dövlət siyasətinin yenilənməsini tələb edəcəkdilər. Ona görə də qərb münaqişələrin
daha geniş faziyə keçməsinə sırf sosial yönü ilə bu məsələlərə görə ehtiyat edir. Və ona görə çalışır ki, yaxın şərqdə əgər ikinci cəbhə açılacaqsa, o halda Şərqi Avropadakı cəbhədə biraz səngimə yaransın. Maraq azalacaq. Bəli, həmin dairələr də ona görə Ukraynanın Kurska hücumunu istəmirlər. Nəyə görə istəmirlər? Bayaq dediyim səbəbdən. Çünki o halda Putin daha da aqressivləşəcəkdir, Rusiya ordusu daha da aqressivləşəcəkdir və bu halda Qərb dövlətləri Şərqi Avropada uduzmamaq üçün məcbur qalacaqdılar ki, orada dəstək versinlər, eyni zamanda yaxın şərqdə də ciddi bir münaqişə ocağı yarandığı təqdirdə orada dəstək vermək məcburiyyətində qalacaqdılar ki, bu da Qərb dövlətlərinin işini maddi texniki cəhətdən çətinə salacaqdır. Bəs bütün bu hadisələrin fonunda yaxın şərqdə müşahidə edilən tendensiya nə vəd edir? İran bilirik ki, bir həftədə anons verir, sanki teleserial çəkir, hücum edəcək, hücum edəcək və artıq məsxərə mövzusuna da çevrilibdir. İran-İsrail qarşıdurmasını nə qədər ehtimal etmək olar? Bir də son dövrlər Livan Hizbullahı ilə İsrail arasındakı aktiv hərbi əməliyyatlar həm Livanın, Livandakı proksi İran qüvvələrinin, həm Yəməndəki husilərin, həm də İranın sünni inanda İsrailə hücum etmək ilə nəticələnə bilərmə və İsrail bunlara hazırdırmı? Birinci məsələdən başlayaq. İran-İsrail müharibəsi və ya qarşı durması mümkündürmü? Mənə elə gəlir ki, artıq əgər hadisələr bu nöqtəyə çatıbsa, İran İsraili vurmalıdır. Başqa bir seçim şansı qoymayıblar İran üçün. Nəyə görə? Çünki İran regional müstəvidə yaxın şərqin əsas ölkəsi mənəm mesajını verir. Eyni zamanda dünya siyasətində də müəyyən məsələlərdə İran artıq aktiv rol almağa çalışır. Belə bir iddiaları olan dövlət onun ərazisində Fələstinin azadlıq simvolu kimi qəbul edilən şəxslərdən biri İsmail Haniyənin öldürülməsi halında buna heç bir cavab verməyəcəksə, o halda mən elə düşünürəm ki, həm İran cəmiyyəti öz daxilində, həm də ki, xarici perspektivdən baxanda İranın artıq bir dövlət kimi çıxış etməyə hüququ qalmayacaq. Həm də biraz güvənini itirəcək. Bəli, hə, o baxımdan. Hə, çünki İrana olan etibar azalacaq. Ona görə də İran İsraili artıq vurmağa məcburdur. Başqa seçim şansı yoxdur. Amma necə vurmaq? Amma necə vurmaq? Bəli, ora gəlirdim elə. Düşünmürəm ki, İran İsraillə geniş miqyaslı bir müharibəyə hazırdır. Bu zərbələr ola bilər Qolan təpələrində İsrailin o hərbi bazalarına endirilsin və yaxud da apreldə ki, yaşandı 200-300-ə yaxın raket atıldı və onunla da münaqişə səngidi. Əslində, orada da İran layiqli cavab verə bilməmişdi. Çünki fikir verdinizsə, həmin raketlərin böyük əksəriyyəti İsrailin hava sistemləri tərəfindən zərərsizləşdirildi. Zərərsizləşdirilməyənlər də sırf boş ərazilərə düşən raketlər idi. Yəni, onu uğur kimi təqdim edir. Bəli, bəli, bəli. Bir İsrailinin burnu qanamadı orada, İsrailin hər hansı bir hərbi bazasına ciddi zərər dəymədi. Yalnız, yenə səhv etmirəmsə, Suriyadakı hər hansı bir bazasına zərər dəymişdi. O da kiçik miqyaslı bir zərər idi. Ciddi bir zərər deyil. Əslində, İran bir növdə orada dünya ictimaiyyətini aldatmışdı. Gördünüz, mən dedim və cavab verdim. Amma dərinliyə getdikdə görürdük ki, İranın İsrailə cavabları İsrailin İran konsulluğunu vurması qədər ciddi bir hal deyildi. Təbii. İndi də İran yenə yəqin hesablayır ki, eyni tip tempdə cavab versə, bu onu daha rəzil bir hala, gülünç hala bir sala bilər. Ona görə də fikirləşir ki, bu dəfə daha aqressiv cavab vermək lazımdır. Amma elə formada onu sərhədləmək lazımdır ki, bu geniş miqyaslı müharibəyə səbəb verməsin. Nəyə görə? Çünki əgər yeni dünya müharibəsinə doğru yön alırsa, heç kim poligona çevrilmək istəməz. Təbii. İran yaxşı fərqindədir ki, indi o İsraillə müharibəyə başlasa, bu dünya müharibəsinə keçid verə bilər və belə olan halda Rusiya, Çin orduları və qarşılığında Britaniya, Fransa, Amerika orduları harda vuruşacaqlar? İsrail, İran və ümumiyyətlə yaxın şərq bölgəsində. Livanın buradakı aktivliyi, yəni Livan eyni anda mı hücum etməyi düşür? Yəni, əslində bilirik ki, həftə ərzində bir neçə dəfə ya Hizbullah mövqələri vurulur İsrail tərəfindən, ya İsrailə qarşı hansısa hücumlar var, amma bu kontekstdə o dediyim məsələ baş verə bilərmi? Eyni anda Livan, Yəmən və İran İsrailə, yəni bilirik təbii ki, burada quru əməliyyatlarından söhbət getmir, havadan hücumlar həyata keçirsin. Belə deyək, əgər Tehranın planı
geniş miqyaslı müharibəni gözə alıb yola çıxmaq olacaqsa, o halda onsuz da zərbələr koordinasiyalı və silsilə şəkildə olacaq. Yəni, İran tək öz ərazisindən vurmayacaq. Bilirik ki, Hizbullah üzərində ciddi bir təsiri var, Husilər üzərində ciddi bir təsiri var, əmr göndərəcək və eyni anda vuracaqlar. Yox, əgər İran sadəcə yenə, hə, mən İsmail Haniyənin qətlinə də cavab verdim mesajını vermək üçün sıradan cavablarla kifayətlənəcəksə, o halda Hizbullah və Husilərin zərbələrini gözləmək olmaz. Husilər yenə də boğazdan keçməyə mani olacaq İsrail gəmilərinə, Hizbullah da mövqe savaşları aparmağa davam edəcəklər. Bu nöqtədə Hizbullahın özünün çəkisinə toxunmaq lazımdır. Məsələn, 6 günlük müharibədə İsrail Ərəb koalisiyasını məğlub etmişdi, amma təkcə Hizbullaha qarşı müharibəsində məğlub da olmadı, amma qalib də gəlmədi. Yəni, buradan bu nəticəyə gəlmək olur ki... İmkanları biz müqayisə edə bilərik də burada deyilmə. Düzdür, siyasət elmində çox da şübhələrə yer verməmək lazımdır. Yəni, şübhəçi danışan siyasətçilər, amma nəzəriyyətçilər daha dəqiq və rasional düşünürdü. Biz təxminlər edəndə üstünlüyün İsraildə olduğu bəllidir, deyilmə? Müharibə sadəcə texnika və ya belə deyək də silahların üstünlüyü ilə aparılmır. Məsələn, əgər elə olsaydı, elə bizim Qarabağ müharibəsində toxunaq, Şuşanı biz qısa müddətdə və o cür əfsanəvi bir şəkildə ala bilməzdik. Burada bir də işin canlı qüvvə tərəfinə yönəlmək lazımdır. Kim daha cəsarətlidir? Kim ölümdən qorxmur və kim müharibə meydanında qarşı tərəfə psixoloji təsir göstərib üstünlüyü ələ ala bilər. Ümumiyyətlə, Livan əhalisi, Livan xalqı yaxın şərqdəki ən cəsur xalqlardandır. Onlar yəhudilərdən də daha döyüşkəndilər. Çünki, bilirsiniz, bir də onları ideoloji bir bağ bağlayır. Məsələn, Hizbullahlar ideoloji olaraq həmin bu İranın o regiona yaymağa çalışdığı o təsirlərlə yetişdirilmiş əskərlərdir. Hə, qaldı işin texniki tərəfinə, bəli, İsrail ordu və texnika cəhətdən daha hazırlıqlı görünə bilər. Amma biz bilmirik ki, Hizbullaha gizli şəkildə kimlər hansı silahları göndərib. Mən istəyirəm, elə bir balaca sonuncu sualımı da verim, bu kontekstdə bağlayaq. Bu hadisələrin fonunda Fələstin rəhbəri Mahmud Abbas Rusiyaya getdi, Rusiya prezidenti Vladimir Putinlə bir görüş gerçəkləşdirdi. Arxasınca dünən Türkiyədə hörmətli Rəcəb Tayyip Erdoğanla bir görüşü var. Türkiyə Böyük Millət Məclisində çıxış edəcəyi gözlənilir. Bu hadisəni necə dəyərləndirirsiniz? Amma vaxtımız azdır, biraz qısa formada rica edirəm. Buyurun. İsmail Haniyənin ölümündən yanaşmaq lazımdır bu məsələyə. İsmail Haniyənin ölümünə qədər Fəth və Həmas Fələstində söz sahibliyində əsas sayılırdılar. Amma belə bu da yanlışdır, deyilmə həm də? Bəli, qüvvələr parçalanır. Bəli, qüvvələr parçalanır. Nəyi demək istəyirəm? O zamana qədər Mahmud Abbas regionda tək söz sahibi kimi fikir verirdisə çıxış eləyə bilmirdi və biraz da geri planla müdaxilə edirdi. Amma nə təsadüfdür ki, İsmail Haniyə öldükdən sonra birdən-birə Mahmud Abbasın biz siyasi cəhətdən aktivləşdiyini müşahidə edirik. Əvvəl Rusiyaya gedir, sonra Türkiyəyə gəlir və birdən-birə də Rusiyadan BMT-ni qınayır. Bütün bunlar onu deməyə əsas verir ki, artıq Haniyənin ölümündən sonra Fələstində bir vahid mərkəz formalaşdırmaq istəyirlər. Təsadüfü deyil ki, Çin də buna cəhd edirdi. Fələstin fraksiyalarını Pekində topladı və onların vahid bir mərkəzə toplanması üçün addımlar atdı. Düzdür, o çox uğurlu sayılmadı, çünki konkret bir birlik çıxmadı ortaya. Amma İsmail Haniyənin ölümündən sonra artıq yəqin ki, Fələstini dəstəkləyən qüvvələr, kənar qüvvələr orada Mahmud Abbasın liderliyində bir vahid mərkəz formalaşdırmaq istəyirlər. Qeyd edim ki, Mahmud Abbas əslində siyasi görüş olaraq Türkiyəyə qarşı olan biridir. Amma son nəticədə nə oldu? Türkiyəyə getməyə məcbur oldu. Nəyə görə? Çünki yəqin ona da bir kənardan kimlərsə izah etdilər ki, əgər yaxın şərqdə siz qüvvələr nisbətini və ya siyasi vəziyyəti öz xeyrinizə dəyişmək istəyirsinizsə, Ankaranı burada nəzərə almalısınız. Çünki Ankaranın bölgəyə təsirləri həqiqətən çox böyükdür və mən deyərdim ki, yaxın şərqdə İrandan daha aktiv və əsas oyunçudur Türkiyə. Təşəkkür edirəm Həşim bəy, çox sağ olun. Siz də sağ olun, buyurun. Xatırladım ki, bugün bizim siyasi baxışda qonağımız siyasi təhlilçi, şərhçi Həşim Səhraplı idi. Biz yaxın şərqdə baş verən hadisələr və Rusiya-Ukrayna müharibəsi ətrafında müzakirələr apardıq. Əslində, dünyanı daha ciddi narahat etməli olan məsələlər var ki, bunlar iqlim dəyişiklikləri və qlobal ekoloji problemlərdir. Amma təəssüflər olsun ki, daim savaş ritorikasının üst səviyyədə olması, bizim qonağımızla bəhs etdiyimiz aktiv döyüş əməliyyatları, gərginliklər Şimali Koreya və Cənubi Koreya arasında donmuş bir vəziyyət var.
var. Çin və Tayvan qarşıdurması donmuş vəziyyətdədir və bütün bunlar daha yaxşı gələcək, daha yaxşı bir dünya üçün ortaq beyin, ortaq təfəkkür və ortaya ortaq bir mövqe qoymaq imkanlarını təəssüf ki, arxa plana keçirir. Sağ olun, salamat qalın.